Azerbaycan'da beşinci kanun var mı? Var. Örtülü Rus kanunu var. Açık Qərb kanunu var. Baxın, Azerbaycan'da Qərbin əleyhinə bir kəlmə söz deyil mi bu Avroatlantik məkana inteqrasiya zəruriyindən danışırlar? Əksəriyyət müxalifətdir. Mən Rusiyanın əleyhinə danışa bilirəm, Amerika Birləşmiş Ştatlarında, Fransa'da. Niyə? Çünki mən Azerbaycan mövqeyindən deyirəm. Və bəzən cəmiyyət qəbul eləməsə də, mən deyirəm ki, indiki məqamda biz Rusiyadan istifadə eləməliyik. Dəyərli izləyicilər, Kanal 13-ün efirindən hər birinizi salamlayıram. Efirdə mən Şamı Emin sizinləyəm. Bugünkü qonağım isə Azərbaycan naminə Alyans Partiyasının sədri Abutalıb Sənadovdur. Abutalıb müəllim, xoş gördük sizi. Xoş gördük. Təşəkkür edirəm. Abutalıb müəllim, bilirsiniz ki, noyabrın 26-sında Soçi şəhərində Rusiya, Azərbaycan, Ermənistan dövlət başçıları görüşdü. Ancaq bu görüşdən sonra da yenə də Ermənistanın təxribatları davam etməkdədir. Bilirsiniz ki, dekabrın 8-də bir hərbi qulluqçumuz Ermənistanın növbəti Kəlbəcər istiqamətində təxribatı nəticəsində şəhid oldu. Bu baxımdan insanlarda bir düşüncə formalaşıb ki, artıq Rusiyanın vasitəsiliyilə bu problemin həll edilməsi mümkün görünmür. Siz necə düşünürsünüz? Rusiya Cənubi Qafqaz regionunda öz maraqlarını təmin etmək üçün ümumiyyətlə həm Azərbaycana, həm Ermənistana təzyiq vasitələrindən əl çəkmək üçün Qarabağ probleminin tam şəkildə həllində maraqlıdır mı? Təbii ki, maraqlıdır. Maraqlıdır çünki uzada bilmir artıq. Əgər imkan olsaydı, əgər düşünsəydi bu prosesləri biraz da uzanıb, həm Ermənistanı, həm Azərbaycanın nəzarəti saxlamaq mümkündür, yenə də uzadardı. Azı dərk edir, uzada bilmir. Çünki bir tərəfdən Rusiya regionu, Türkiyə regionuna girdi, Cənubi Qafqaza. O bir tərəfdən Qərb müdaxilə eləmək istəyir və Rusiya başa düşür ki, vaxtın geçməsi Rusiyanın maraqlarına xidmət eləmir. Vaxt keçdikcə kənardan müdaxilələr daha da arta bilər. Siz Soçi görüşünü dediniz. Bəli, Soçi görüşündən sonraki təxribatları dediniz. Təxribatlar görüşə qədər oldu. Bəli, noyabrın 15-16-sı böyük təxribat oldu. 7 şəhid verdik. Bəli, bəli. Allah şəhidlərimizə rəhmət eləsin. Çox amin. Böyük iş uğrunda olar şəhid oldular. Üstəlik bu müharibədən sonra baş verdiyi üçün daha ağır bir məsələdir. Məqsəd nədir bu təxribatlarda? Təbii ki, bu təxribatların bir hissəsini Rusiya özü törədir. Çünki əvvəldən nəzərdə tutulmuşdu ki, noyabrın 9-unda üç tərəfli video konferans formatında görüşəcəksiniz. Ermənistan qaçdı. Dedi ki, bizim ağır günümüzdür noyabrın 9-u, ona görə mümkünsə təxirə salaq. 15-i nəzərdə tutuldu, sonra ondan da imtina elədilər və təbiidir ki, Rusiya Ermənistanı cəzalandırmaq üçün öz adamlarının vasitəsilə ki, Ermənistan ordusunda Rusiyanın kifayət qədər imkanları, gücü var və elə Karapetyanın da ertəsi gün vəzifədən azad olunması, müdafiə naziri vəzifəsindən azad olunması ilə onunla bağlı idi ki, o təxribatı Rusiyanın adamı kimi onlar törətdilər. Rusiya Ermənistanın cəzalanmasını istəyirdi. Niyə? Çünki bilir ki, hər təxribat son nəticədə Ermənistanın torpaq etkisinə səbəb olur. Azərbaycan biraz da ilərləyir. Eyni zamanda 30-dan artıq bilirsiniz ki, ölən, itkin düşən, əsir düşən oldu Ermənilər tərəfindən. Ona görə bu təxribatları törədən həm Ermənilər də, həm Ruslar. Ermənilərin məqsədi nədir? Bu demarkasiya, delimitasiya işini ləngitmək. Çünki bunun delimitasiya əlaqədər sənəd imzalananda mütləq Azərbaycan ərazi bütövlüyü tanınmalıdır. Belə bir çıxılmaz vəziyyət yaradır. Ermənilər əllərindən gələn illər ki, bu proses uzansın. Rusiya maraqlıdır ki, mümkün qədər bu tür proses tez yükürləşdir. Delimitasiyada Bəzəngəzur dəhlizin açılmasıdır. Ona görə mən güman edirəm ki, təxribatda hələ bundan sonra da davam edəcək. Ancaq artıq delimitasiya işləri sürətlənib. Bilirsiniz ki, Rusiyadan nümayəndələr gəldi Yerevana. Ayın deməli 15-də artıq parlamentdə müzakirələrə başlayır. Artıq Ermənistan dərk edir ki, bu problemi uzatmaq artıq qeyri-mümkündür və mümkün qədər Azərbaycan tələblərdə əməl edib bu delimitasiya ilə bağlı sənədləri imzalamaq lazımdır.
Sizin də qeyd etdiyiniz kimi bu delimitasiya məsələsi əsas vacib məqamdır hazırda. Zaxarova da bu günlərdə açıqlama verib ki, bununla bağlı komissiya yaradılmalı tezliklə. Ancaq baş verənlər bunun əksini göstərir. Əgər bu komissiya yaradılacaqsa, onu da nəzərinizə çatdırım ki, Moskvada 3+3 formatının görüşü keçirilir. Düzdür, Gürcistan bu görüşdən imtina edibdi. Amma yenə də təxribat davam edir. Bu halda regional bir formatın yaxud da delimitasiya və demarkasiya məsələlərlə bağlı açıqlamaların bir nəticəsi görünmür. Nəticə var. Nəticə var, artıq proses başlayıb. Və komissiya da yaranmalıdır, mexanizmlərdə işləməlidir. Bir ay vaxt verir. Dekabrın sonuna qədər bu işlər başlanmalıdır və nəticə ortada olmalıdır. Ancaq yenə bir təxribatlar var. Danışıqlar hansı formatda keçirilməli? Bayaq siz sual verdim, çox ciddi məsələdir. Və bunu xalqımız da bilməlidir. Delimitasiya məsələsində Rusiya yeganə vasitəçidir. Heç kimi də yaxına buraxmır. Valdai forumunda da Putin açıq şəkildə dedi. Dedi ki, burada bizim heç kimi ehtiyacımız yoxdur. Xəritələr bizdə Müdafiə Nazirliyinin baş qərargahında. İki tərəf, Ermənistan, Azərbaycan siyasi iradə ortada. Və biz üçümüz birlikdə bu məsələni həll edə bilərik. Ancaq, bilirsiniz ki, Soçidə iki tərəfli görüşdə Azərbaycan prezidenti bir cümlənin ortasında, cümlə də demədi, cümlənin ortasında bir fikir dedi. Dedi ki, Azərbaycan-Ermənistan münasibətlərinin normallaşması söhbət söz çalışından gedir, üç tərəfli formatda müzakirə oluna bilər. Ancaq üç tərəfli görüşdə bunu işlətmədi o ifadəni. Nə Putin dedi? Azərbaycan prezidenti bu məsələyə münasibət bildirmədi. Ancaq Paşinyan dedi ki, mən eşitdim ki, Azərbaycan prezidenti belə bir söz deyir. Deyir ki, üç tərəfli formatda müzakirə olunmalıdır. Mən hesab edirəm ki, həm sülh sazişi, həm də Qarabağ məsələsini də gətirdi, çıxartdı. Qarabağ statusu məsələsi yalnız Minsk qrupu çərçivəsində müzakirə olunmalıdır. Bax, xalqımız bunu düşünməlidir. Niyə? Niyə bunu demək ehtiyacı hiss elədi? Orada belə bir söhbət qalmamışdır. Və nəyə görə o öz strateji müttəfiqinə etimadsızlıq göstərir? Niyə istəmir ki, Rusiya vasitəçiliyi ilə bu müzakirə olsun? Əsasən bu müttəfiqidir də. Hamı da deyir ki, Ermənistanla yaxın müttəfiqi Rusiyadır. Ancaq niyə istəmir? Çünki Amerika Birləşmiş Ştatlarının, Fransanın mövqeyi ortadadır. Deyirlər ki, Qarabağa mütləq status verilməlidir. Bilirsiniz ki, onlar Minsk qrupunun həmsədələridir. Bəli. Qəti şəkildə deyirlər və üstəlik müstəqilliyə yaxın statusdan söhbət gedir. Dayton sazişi dedi Amerika Birləşmiş Ştatlarında müzakirələrdə. Dayton sazişi də bizdə 98-ci ilin noyabrında bizə təqdim olunan ümumi dövlət təklifidir. Yəni Qarabağ da dövlətdir, Azərbaycan da dövlətdir və bu ikisi birləşib bir dövlət yaradıblar. Və Amerikanın mövqeyi budur. Fransa da buna yaxın bir mövqedədir. Müstəqil olmağını istəyirdi, ancaq alınmadı. Rusiya ilə mövqe qoymur ortaya. Ancaq Paşinyan bilir bunu, Azərbaycan prezidenti də bilir. Nədir Rusiyanın mövqeyi Abdalman? Bu ortaya qoymur. Ancaq Azərbaycan prezidenti iyulun 22-sində dedi ki, Qarabağ münaqişəsində münasibətdə Azərbaycanla Rusiya arasında fikir ayrılığı yoxdur. Bu bizim üçün çox ciddi məqamdır. Çünki əks halda, əgər biz, bugün bilirsiniz ki, Respublikada böyük anti-Rus kampaniyası gedir. Rusiya nifrət dolu çıxışlar edirlər siyasilər. Ancaq bir şey demək istəmirlər. Ya biz Minsk qrupu çərçivəsində bu məsələni müzakirə edib status verməliyik, yaxud bunu Rusiya vasitəçiliyi ilə və Türkiyənin iştirakı ilə, çünki harada Rusiya var, orada Türkiyə var. Qərb Türkiyəni buraxmır danışıqlara. Avropa, Amerika buraxmırlar Türkiyənin danışıqlar prosesində. Yalnız Rusiyanın yanında həm 4-dər formatında Türkiyə var, həm 3+3-də Türkiyə var. Və bu vəziyyətdə biz seçim eləməliyik. Əgər istəyirsə bu Minsk qrupu formatında olsun, onda bir şey bilməliyik. Biz Qarabağa status verməliyik. Əgər status vermək istəmiriksə, ümid var ki, bu 4-dər formatında yaxud 3+3 formatında müzakirə olunsa, biz burada daha yaxşı nəticəyə nail ola bilərik. Və Paşinyan da qorxudan budur. Paşinyan da ona görə istəmir ki, bu məsələ Rusiyanın vasitəçiliyi ilə müzakirə olunsun. Yenə də deyirəm, harda Rusiya var, orada Türkiyə də onun yanındadır və şübhəsiz ki, Paşinyanın arzuladığı mövqe bu tərəfdə yoxdur.
Ama bir şey nəzərinizə çatdırmaq istəyirəm Abdal müəllim. Rusiyanın regionda daimi qalmaq niyyətləri göstərir. Bilirsiniz ki, ötən aylarda Rusiya Qarabağda sülh məramlıların yerləşdiyi ərazidə 10 görkəmli xadiminə büst qoydu, Rus əskərinə abidə qoydu, erməni qızcığazının ona sığınmış şəkildə olan abidəsi, eyni zamanda kilsə inşa etdirdi. Yəni bu da Rusiyanın regionundan heç də yaxın zamanda çıxacağını göstərmir. Rusiyanın niyyəti də tamam fərqli göstərir. Biz bilirik ki, Rusiya Azərbaycan tarixində hansı izləri qoymuş bir dövlətdir. Rusiyanın Türkmənçay sülh müqaviləsi adı, Gülüstan sülh müqaviləsi adından tarixdə Azərbaycan dövlətini parçaladığı ortadadır. Elə bizim problemimiz də bundan bağlıdır. Bizim güvənəcəyimiz dünya gücü yoxdur. Amerika Birləşmiş Ştatları açıq ermənipərəst mövqedədir. Avropa ermənipərəst mövqedədir. Və bu Qarabağ münaqişəsinin çətinliyi nədədir? Bu yeganə münaqişədir ki, dünya güclərinin hamısı 2016-cı ilə qədər bir mövqedə olublar. Qarabağa müstəqillik verilmək. Rusya da bunların yanında olur. 2016-cı ildən sonra biz Rusiyanı bunlardan biraz ayıra bilmişik. Ancaq təbiidir ki, Rusiyanı hesab edir ki, bu xeyirxah bir dövlətdir, yaxud mələk kimi bir dövlətdir. Rusiya çox ciddi problemdir. Azərbaycan üçün Rusiya çox ciddi problemdir və onlar 5 illik gəlməyiblər. Bu da farkdır. Ancaq söhbət ondan gedir ki, biz birinci Qarabağ məsələsini qurtarmalıyıq. Ondan sonra düşünməliyik ki, bu sülməramları buradan necə uzaqlaşdıraq? Burada bizim qərbin yardımına ehtiyacımız var. Ancaq bugün biz qərbə yaxınlaşa bilmirik. Niyə? Çünki onlar Qarabağın status vermək istəyirlər. Özü də deyənə də deyirəm, müstəqilliyə yaxın status vermək istəyirlər. İndi biz seçim eləməliyik. Bizdən ötürən vacibi nədir? Əgər Qarabağ məsələsini bir dəfəlik qurtarmaqdırsa, hələlik biz mümkün qədər qərbin bu proseslərə qoşulmağına imkan verməməliyik. Yox, əgər söhbət sülməramları çıxartmaq və Qarabağa status verməkdirsə, onu da elə indidən başlayaq. İndidən hamımız başlayaq və tələb eləyək, Rus sülməramları çıxmalıdır. Yenə də deyirəm, biz əsas hədəfimizi müəyyənləşdirməliyik. Bizim birinci hədəfimiz nədir? Qarabağ, yoxsa Rus sülməramlarını çıxartmaq. Üstəlik, bax, bu Rus sülməramlarını tənqid edirlər, düz də tənqid edirlər. Ancaq heç kim demir ki, yaxşı, kim gəlməliydi? Çünki alternativ NATO sülməramlarıdır. Olsun NATO, Türkiyədə də NATO'da təmsil olunur. Türkiyə NATO'da çox təəssüf ki, gözdən düşmüş və düşmən səviyyəsinə salınmış bir dövlətdir. Bu göz də bağlıdır. Amerika Birləşmiş Ştatlarının, NATO'nun Türkiyə başına gətirdikləri oyunlar göz də bağlıdır. Baxın, güya biz Türkiyə, biz deyəndə mən Türkiyənin özümüz sayıram. NATO'da müttəfiqik Amerika Birləşmiş Ştatlarının. Və bilirsiniz ki, Türkiyənin Yunanistanla uzun illərdə problemləri var. Amerika Birləşmiş Ştatları Yunanistanla hərbi əməkdaşlıq haqqında müqavilə imzalayıb və bu il onu uzatdı. Fransa da bu yaxınlarda imzaladı. İndi sual olunur. NATO varsa və Türkiyə də sənin müttəfiqindirsə, bu Yunanistanı gücləndirmək nəyə lazımdır? Yunanistanda 5-6 hərbi baza yaradılmalı. Dədağaç limanında, lap belə Türkiyənin qulağının dibində Lazanla sazişinə görə ixtiyarı yoxdur. Hətta gətirib 30 kilometrliyində də baza yaradı. Və Pütövlükdə Yunanistanı hərbi bazaya çevirir. F-35 proqramından Türkiyəni çıxartdırlar. F-16 vermirlər. Patriot vermirlər. Yəni, bu vəziyyətdə deyək ki, Türkiyə NATO-da müttəfiqdir. Və bilirsiniz ki, Türkiyənin Rusiyaya yaxınlaşması üçün hər şey edirlər. Amerika Birləşmiş Ştatlarında o müttəfiqlər də. Və bu reallığı nəzərə alır. Üstəlik, NATO son illər Kosova'ya girdi. Separatizmi dəstəklədi və Kosovanı müstəqil elədi. İndi istəyirlər Qarabağa müstəqiliyə yaxın status versinlər və biz onların sülh məramlısı... Türkiyə NATO tərkibində deyil, ayrılıqda bir sülh məramlısı da yerləşə bilər. İndi ona da cavab verəcəm. Fikir verin. Deməli, təsəvvür edin. Amerika Birləşmiş Ştatları, Fransa, NATO mövqeyi nədən ibarətdir? Qarabağa status verilməlidir. Bu, onların sülh məramlısını da gətirib yerləşdirdik Qarabağda. Ondan sonra status vermədən məsələni qurtarmaq olar mı? Qeyri-mümkün. İkinci məqam, siz dediyiniz, noyabrın 10-da Azərbaycan prezidenti məsələni qəti qoydu. Türkiyə sülh məramlılığında iştirak eləməlidir. İştirak eləməlidir. Və Putin razılaşdı. Sonradan noyabrın 17-sində Putin müsahibəsi var. Deyir ki, Azərbaycan istədi ki, Türkiyə sülh məramlılığında iştirak eləsin. Ancaq biz Türkiyə ilə danışdıq.
Ve onları inandırdık ki buna ihtiyaç yok. Yani söhbet Türk sülh mərabılarının iştirak edememeyi meselesi... Bu ihtiyaç meselesi değil. Bu artık Rusya'nın hegemonluğu meselesidir Qafqazda. Ya söhbet Türkiye'nin bu meseleyle razılaşmalarından gelir. Söhbet bundan gelir ki tabidir. Hegemonluğu oluyor Rusya bunu kim inkar edebilir? Ben siz fikir verin. Ondan sonra şey bilirsiniz ki monitoring merkezi meselesi kaldı. Evet. Hemen meselede de Türkiye güzleştirildi. Türkiye yine güzleştirildi. Memorandum imzaladılar ve karara alındı ki Azerbaycan Türkiye'ne talep edildi. Kankendinde olmalı monitoring merkezi. Ancak bunlar talep edildi ki yok Gence'de olsun, Yakupver'de de olsun. Son neticede adam da bunu kurdu. Açılışta Türkiye Müdafiye Nazirliği muavini Yunus Emre Karasumanoğlu dedi ki bizim esas məqsədimiz pozğunları qeyd almaq, nəzarət eləmək və tədbir görməkdir. Sazişə 10 noyabr bəyanatına nəzarət eləmək monitoring mərkəzinin işidir. Bir sənəd işidir bizim. Bir dəfə bunların bəyanatı olubmu? Xeyr, çox. Olmuyor. Bax, yenə də deyirəm, ancaq Moskvada müzakirə olanda Xarici İşlər Nazirlərinin müavini səviyyəsində. Monitoring mərkəzinin ümumiyyətlə fəaliyyəti göstərmir. Ancaq mən də onu sizə deyirəm ki, bizim Türkiye Xarici İşlər Nazirliğinin muavini Moskvada Rusya Xarici İşlər Nazirliğinin muavinlərinlə bu məsələni müzakirə olunur və dedilər ki, monitoring mərkəzinin işi yüksək səviyyədədir. Eyni şeyi 2 gün sonra iyun ayında Putinlə danışan Erdoğan da dedi. Yüksək səviyyədədir. Razılıq eləyirlər. Ancaq biz bilmirik nədən razıdırlar. Bizi narahat edirik oradan erməni silahları çıxardılmıyor. Yaxud çıxardılırsa bizə desinlər. Bak, bu günlərdə Azərbaycan Xarici İşlər Naziri bəyanat verdi ki, hələ də çıxardılmıyor. Ancaq o işi görməli olan monitoring mərkəzi, nəzarət onun üstündədir. Demək istədiyim budur ki, bəzi reallıqlar var ki, hətta Türkiyədə bununla hesablaşır. Ben nəhayət sizə son misal çəkirəm. Bilirsiniz ki, Şuşa bəyanaməsi imzalandıqdan sonra Azərbaycanda Türkiyə hərbi bazalarının qurulması məsələsi biraz da aktual olur. Bəli. Amma Azərbaycan da hamı istəyir bunu. Bir Milli Şura, bunu Cəmil Həsənli dedi ki... Əksəriyyət istəyir. Hə, bir Cəmil Həsənli dedi ki, buna ehtiyac yoxdur. Başka etiraz edin olmadı. TR'de iyunun 17'sində Erdoğan'a sual verdiler. Bu bəyanlama imzalanından sonra baza qurulabilir mi? Cevabı bilirsin ne oldu? Dedi bunun için evvelcə Azerbaycan Prezidenti Putin'le danışmalıdır. Sonra ben danışmalıyım. Ve en maraqlısı neydi? Ertesi gün Peskov deməli müsahibə verdi. Dedi ki, eğer Azerbaycan'da Türkiye'nin hərbi bazası olsa, Rusya Türkiye'nin NATO üzvü olduğunu nəzərə alıb öz təhlükəsizliyi barədə tədbirlər görməlidir. Yəni örtülü şəkildə bir hədə qorxu gəldi ki, biz etiraz edirik. Bu məsələ bağlandı. Yaxud hələlik bağlanıb. Yəni demək istədiyim nədir? Azərbaycan da, Türkiyə də, regionda Rusiyanın hələ də söz sahibi olmasından hesablaşır. Niyə Qarabağ məsələsini qurtarmaq lazımdır? Birinci əsas məsələ budur və burada yenə də deyirəm nəzərə alın, biz Rusiyanı qərbdən ayrə bilmişik və hərbi əməliyyatlar dövründə də Rusiya nisbi neytrallıq göstərdi, bu da göz qabağındadır. Tam erməni tərəfdən çıxış eləmədi, təbii tank verdi, top verdi, ancaq təyyarə vermədi, ancaq pilotsuz uçuş aparatı vermədi ki o dövrdə ən vacib olan... Ancaq Xankəndiyə çatanda dayan əmri verdi. Dayan əmri verilmədi və siz fikir verin, bunu Oktyabrın birinde birinci Fransa dedi. Dedi ki, Azerbaycan'ın Qarabağ'a girmesini Fransa kabul edemeyecek. Eyni təzikleri Almanya'da gösterdi, Amerika Birleşmiş Devletleri'nde gösterdi. Ve Rusya'da Oktyabrın 25'inden sonra ona koşuldu açık şekilde. Ancak, şimdi bir şey biz bilmeliyiz. Cənab Prezident dəfələrlə hədəfi gösterdi, beyan elədi. Həmişə də deyirdi, bizim məqsədimiz 7 rayonu azad eləməkdir. Biz o 7 rayonu da azad elədik. Şuşanı ve Hadrutu götürdük. Xankəndinə girmədik. Bilirsiniz niyə girmədik? Ermənilərə yaşamaq üçün yer saxlamaq lazım idi ki, sonra deməsinlər ki, etnik təmizləmə oldu, üstəlik 1015 ermənini öldürüb. Yaşamaq üçün yer saxlayaq, yenə üzr istəyəm, biz qanunlarımız işləsin, bizim pulumuz orada dövriyyədə olsun. Mən sizə onu demək istəyirəm. Yəni, burada təhlükə nə idi? Deyə bilərdilər ki, etnik təmizləmə oldu, hətta eləmədiyimiz halda deyirlər. Palo, nümayəndələr palatasında çıxış elədi, dedi ki, 100 min erməni etnik təmizləməyə məruz qaldı. İkincisi, ehtiyat elədi ki, ermənilər özləri 15 ermənini öldürüb, yenə soyqırım nağılları başlaya bilərdilər. Bunu da nəzərə aldıq və daha ağır yolu biz seçdik, addım addım.
Ancak siz düz değilsiniz. Azerbaycan orada suverenliği temin olmuyor. Temin olmuyor. Ve çok təəssüf ki, reallıq da budur ki, Azerbaycan kimi dövlətler bu cür münaqişələri birden həll edə bilmirlər. Misal ki, Rusya elədi bunu. Rusya ATƏT-i qovdu, Çeçenistan'a özü girdi ve öz adamını da koydular. Çok təəssüf ki, biz bunu eləyəcək, bizim gücümüz yoktu ve biz bu ağır yolunu getmək məcburiyyətindəyik. Niyə? Çünkü bayağı siz deyən kimi, o dayan sözünü Amerika Birleşmiş Ştatlar dedi, Fransa dedi, Avropa Birliği dedi ve Rusya dedi. Yani bütün güçler dedi dayan. Bak reallık bundan ibarettir ve biz reallıkla hesaplaşmasa çok şey itirebilir. Abdurrahman, bir meseleye dikkatinizi çekmek istedim. Yakın dikkat ettiniz, Noyabr 26'sında Soçi görüşünde Putin, Azerbaycan Prezidenti İlham Əliyevə Azərbaycanda 34% məktəblinin Rus dilində təhsil almasına görə təşəkkürünü ifadə etdi, razılığını bildirdi. Ancaq bu məsələ ölkə ictimaiyyətində, onu deyim ki, çox ciddi müzakirə olunur insanlar arasında. Azərbaycanda Rus dilinin bu cür geniş yayılmasına qarşı olanlar da var. Hətta bəzi siyasilər belə düşünürlər ki, bu Rusiyanın Azərbaycanda dərin düşmənçilik siyasətidir. Potensial 5-ci kolon yetişdirməsi siyasətidir. Siz bu fikirlərlə nə dərəcədə razısınız? Ümumiyyətlə, Azərbaycanda hazırda xeyli sayıdə 5-ci kolon üzvləri olduğunu deyənlər var. Bəlkə də məndən biraz incik düşə bilərsiniz bu sualıma görə. Hətta sizin adınızı da bu sırada çəkirlər. Bəs mən bir şey deyim. O, mənim adımın çekilmesiyle bağlı indi mən mövqeyimi ifadə edirəm. Mənim bu mövqeyimin əsasında deyirlər ki, mən görürsən müdafiə edirəm. Ancak mən Azərbaycan mövqeyindən danışıram. Mən Qarabağı nə cür özümüzü yükü eləyə bilərik? Bundan danışıram. Azərbaycanda 5-ci kolon var mı? Var. Örtülü Rus kolonu var. Açıq qərb kolonu var. Baxın, Azərbaycanda Qərbin əleyhinə bir kəlmə söz deyil mi bu Avroatlantik məkana inteqrasiya zəruriyindən danışırlar? Əksəriyyət müxalifətdir. Mən Rusiyanın əleyhinə danışa bilirəm, Amerika Birləşmiş Ştatlarında, Fransanda. Niyə? Çünki mən Azərbaycan mövqeyindən deyirəm. Və bəzən cəmiyyət qəbul eləməsə də, mən deyirəm ki, indiki məqamda biz Rusiyadan istifadə eləməliyik. Çünki Rusiya olan yerində Türkiyə də var. Qərb buraxmır Türkiyəni bura. Və baxın, 10 noyabr sazişi imzalandığında Fransa ve Amerika Birleşmiş Ştatlarının Xarici İşlər Nazirləri görüşdülər ve Rusya karşısında bilirsiniz mi hansı məsələni kaldırdılar? Türkiye dil orada ne gəzir? Belə bir münasibət var. Türkiye belə bir düşmən münasibət var. Ben de deyirəm ki, biz bu məsələni yalnız indiki halda Rusya, Türkiye'nin birgə iştirakıyla həll edə bilərik. Bizim başka şansımız yoxdur. Buna görə mənə 5-ci kolon deyirlərsə desinlər. Ağlı olan adam təbii ki bunu demez. Ancak yine de deyirəm. O adamlar ki, Qərbin haqqında bir kəlmə söz demirlər. Bak, bu yaxınlarda Nümayəndələr Palatası qərar qəbul edir, sentyabr 22-sində. Deyir ki, Azərbaycanın Qarabağda törətdiklərlə bağlı Müdafiə Nazirliyi və Dövlət Departamenti məruzə hazırlasın. Mən de sual edirəm onlardan, neyin edir Azərbaycan? Biz Qarabağa girmədik heç. Girmədik. Amerika deyir ki, araşdırın, biz orada hansı cinayətlər törətmişik. Bak, belə məsələ var. Yaxud iki dəfə Mart ayında ve sentyabr ayında karar kabul ettiler. Esirler diğer azı doğrulmalıdır. Ermeni esiri var bizde. Yaxşı, bu adamlar niye buna itiraz eləmirlər? Bak bir de mesele hem de deyim size. Bak bu günlerde Kürt separatçılarının nümayəndələrini Rusya'da kabul edildiler. Yaxud eləməyə hazırlaşırlar. En yüksek seviyede. Üsyan eləməliyim mi? İtiraz eləməliyim mi? Ancak evvel Amerika'da kabul edildiler. Onu da demeliyim de hiç olmasa. Ben bunu deyirəm. Onlar niye deyebilirler? Amerika'nın aleyhine niye bir kelime söz değildir? Bu kadar bize karşı kararlar kabul olur. İndi deyin bana. 5. kolon daha çok kimdir? En tehlikeli 5. kolon. Rusya'nın hakkında şey değil. 9-7. düzelişle bağlı zaman zaman insanlar itirazlarını bildirdiler. Amerika'ya yer gelende itirazı edirlər. 9-7. düzelişten sonra mesela deyirəm tekçe bu il Azerbaycan'a hərbi yardımı məhdudlaşdırdılar. Bəli. Azerbaycan'ı etnik təmizləmədə günahlandırdı. Azərbaycanın Qarabağda törətdikləri cinayətlərdən danışdılar. Deməli, Bozqurdu terrorçu təşkilat elan edilər. 1000 dənə bir Azərbaycan əleyhinə sənədlər qəbul olunub, Türk dünyası əleyhinə. Buna da itiraz edəsinlər.
Ve yine de derim, Kürt separatçıları ama 200 milyona yakın yardım ayırdılar YPG'ye. Seslerini çıkarsınlar, desinler. Eğer bunlar hakikaten de Azerbaycan mövqeyinde ise demirler, bilirsin niye? Hakimiyete getireceklerine ümit edirlər ki, gel mənə kömək edir. Bunların məqsədi Azerbaycan değil, bunların məqsədi kim mənə kömək edirlər? Mən belə dərdim yoxdur. Ona göre olanın düzünü demeye çalışıram ve təhlükələri göstereyim. Deyirəm ki, bugün hələ qərb bizden ötürü daha təhlükəlidir. Ancaq Rusya sabah bizden ötürü təhlükəlidir. Bugün de təhlükəlidir. Ancaq Qarabağ məsələsini onunla birlikte biz qutara bilərik. Ondan sonra bizim en büyük işimiz nədir? Rusiyanı buradan uzaqlaşdırmaq. Rusiyadan xeyir gelmez. Ve uzun müddət biz onunla yol gedə bilmərik. Bu mənim mövqeyimdir. Eğer bu 5. kolonda mövqeyi isə Allah kömək olsun onu deyənlərə. Mən nə deyim? Yenə də deyirəm, Azərbaycan mövqeyində durmaq lazımdır. Azərbaycanın problemlərini bilmək lazımdır. Və ən əsası, bu adamlar bilirsiniz mi, niyə daha çox anti-Rus danışırlar? Çünki qərbin əleyhinə danışmaq üçün həm də oxumaq lazımdır. Bu adamlar oxumurlar. Bax, gördünüz nə qədər şeylər sadasınız, Rusların cinayətlə bağlı. Bunu Azərbaycanda bilməyən var. Hamı bilir. Bunun üçün oxumaq lazım deyil ki. Küçədən istənilən adamı tut, bak bir de quraşdırın kameranızı, bunların hamısını desin. Rus düşmən de desin, Rus bize karşı bu cinayetleri elədi desin. Ancak bir mesele var, bak bunu siz de bilmelisiniz, bütün halkımız da bilmelidir. Lord Palmerston'ın meşhur bir sözü var, deyir ki, kimse düşünürse ki daimi müttefik yaxud daimi düşmən var, o çok ağılsız adamdır. Daimi maraqlar var. Bəzən dünən bizə qarşı çox böyük cinayətlər eləmiş dövlətlərdən biz istifadə edə bilərik. Və bugün o məqamdır. Biz istifadə eləməliyik. Əks halda biz status verməliyik. İstəyirsinizsə, bax elan eləsinlər, desinlər ki, Qərbə yaxınlaşırıq və Amerika Birləşmiş Ştatlarının Qarabağa status vermək təklifini dəstəkləyirik. Çıxsınlar, desinlər. Rus dilinin ölkədə geniş təbliğində necə baxırsınız? O məqamda birincisi, bilirsiniz bizdə çox təəssüf ki, Putin'in o sözlerinden sonra adamlar düşünmeden, araştırmadan başladılar o fikri biraz inkişaf ettirmeye. 34% Azerbaycan'ın şagirdleri Rus dilinde okuyor. Rus dilinde okuyor. Azerbaycan'da Rus mekteplerinin sayı 17 Rus mektebi. Niye yaxşı? Mən bir şeydimiz üstüne, o Samir Nuriyev Şivitko'ya məlumat verəndə Mikhail Şivitko'ya 340 məktəbin olsun deyil. Burası da səbir edeyim, mən deyirim bunu size. Yerdə qalan məktəblərdə 300'dən artıq Rus sektoru var. Yaxşıdır mı? Yox. Dövlət hesabında bu məktəblər qalmalıdı mı? Qalmamalıdır. Ancaq Putin'in dediği o rəqəm Rus dilini xarici dil kimi öyrənənlərin sayıdır. 34-32%. 32%. Çoxdur. Onu deneyin deyirəm. Hə, çoxdur. Yəni, ingilis dilini öyrənənlər onlar da çoxdur. Üstəlik, kimsə deyirsə ki, Rus dilində təhsil alanlar, bunlar hamısı 5-ci qalmadır. Və şəxsə, mən Rus dilində təhsil almamışam. Təbii ki, hamısına aid ola bilməz. Mən bilirəm ki, Rus dilində təhsil alanların böyük əksəriyyəti Rusiya həddinə artıq bir münasibəti var. Və o təhlükəni də bilirlər. Ona görə, təbiidir, biz azaltmalıyıq. Azərbaycanda bu qədər Rus məktəbi, ümumiyyətlə dövlət hesabında bir dənə də Rus məktəbi olmamalıdır. Öyrənmək istəyirlər. Mən razıyam, özəl məktəblərdə hər hansı dili istənilən şəxs öyrənə bilər. İngilis dilinə münasibət nə cürdürsə, Rus dilinə də, Fransız dilinə də eyni cür olmalıdır. Bir olsa-olsa yalnız Türkiyədə, Türkiyə məktəblərində istisna ola bilər. Dövlət hesabına bizdə Türkiyə məktəbləri olmalıdır. Çox təəssüf yoxdur, mən bilən yoxdur. Yəni, demək istədiyim odur ki, biz bir şeyi nəzərə almalıyıq. Və mən çox istəyirəm ki, dəyərli izləyicilərimiz də bunu düşünsünlər. Bugün regionda Rusiyanı öz tərəfinə çəkmək uğrunda mübarizə gedir. Ermənistan çox çalışır ki, Azərbaycanla Rusiya münasibəti kəskinləşsin. Və Paşinyanın Soçidəki davranışını gördünüz. Özünü yad hiss edirdi orada. Çünki başa düşür ki, Rusiya bugün Ermənistanı qane edən heç nə ortaya qoymaq fikrində deyil. Bugün Rusiya Azərbaycana daha yaxındır. Və biz nə qədər qəzəbli olsaq da, nə qədər qəbul eləməsək də bir şey bilməliyik. Rusiyanın böyük potensialı var. Qarabağ məsələsinin həllində Rusiya bizə çox kömək edə bilər və biz ermənilərə xidmət eləməməliyik. Əlimizdən gələn əməli ki, Azərbaycan-Rusiya, Türkiyə-Rusiya münasibətləri qorunsun. Bu məsələni qutaraq, ondan sonra bizlə Rusiya nə işi? Təbii ki, bizim yolumuz qərbədir. Biz demokratik dövlət qurmaq istəyirik.
Aslında neyin ne çok demokratik gel Azerbaycan'a karşı, Türk dünyasına karşı son derece adaletsizdi. Ve bazen bizi bak böyle bir mecburiyet karşısında bulur. Abdullah Hanım, başka bir meseleyle bağlı dikkatinizi çekmek istiyorum. Yakin dikkat ettiniz. Dünən televiziyada, Lənkəranda abonent da Azərşığın əməkdaşının avtomobilini yandırıb, Ağdamda isə iki Azərşıq əməkdaşı bıçaqlanıb, biri də döyülüb. Baxın, bilirsiniz ki, ilin əvvəlindən bəri bütün kommunal xidmətlər qaldırıldı. Qaz, işıq, su. İnsanlar bu ödənişləri ödəmək qabiliyyətində deyillər. Bu, baş verən faktları onu göstərir. Sizin bir partiya sədri olaraq bu bahalaşmaya münasibətinizi bildirmənizi istərdim ki, insanları bu həddə çatdırmaq nə dərəcədə doğrudur? Abonent niyə hansısa qurumun əməkdaşını bıçaqlamalıdır, yaxud avtomobilini yandırmalıdır? Biz bahalaşmanın əziyyətini siz də çəkirsiniz, mən də çəkirəm. Təbii. Və bunu bir qrup çəkmir. Çox cüzi bir qrup onu hiss edir. Ancaq ən əsası hökumət insanlara izahat verməlidir. Və bilirsiniz ki, yanvardan sonra pensiyaların qalması, maaşların qalması nəzərdə tutulur. Bu da təbii ki, bahalaşmanı biraz da sürətləndirir. Və inflyasiyanın güclü artırılması bu faktdır və xalqın güzaranı ola bilsin ki, yanvardan sonra biraz daha ağırlaşa bilər. Hökumət bunu düşünməlidir. Və izahat verməlidir, yoxsa gəh gecə qaldırırlar, gəh gündüz qaldırırlar və insanlar görür, nə hansı əldə çatırlar ki, kimisə maşınını yandırır. Yəni, bu çox ciddi siqnallardır. Bəli, çox ciddi siqnallardır. Çox ciddi siqnallardır və bizim hökumətimiz bu barədə düşünməlidir. Və belə işlər görmək olmaz, xalqdan işləmək lazımdır. Xalqın müəyyən şeyləri izah eləmək lazımdır. Acı müəyyən adımlardan da çəkilmək lazımdır. Eləmək olmaz belə. Mən başa düşürəm, müharibə çox xərc tələb elədi. Deməli, pandemiya var, Azərbaycan iqtisadiyyatından çox böyük zərbə vurub, bunlar var, ancaq xalqın vəziyyətini də düşünmək lazımdır. Müharibədən çıxan xalq bu qədər əziyyətlər çəkmiş, bu qədər fədakarlıq eləmiş insanlar biraz diqqətə layiqdirlər, daha çox diqqət göstərilməlidir. Mən yenə də deyirəm, hökumət bu məsələlərə belə laqeyd yanaşmamalıdır, bunun nəticələri ağır ola bilər. Çox sağ olun, təşəkkür edirəm. Sağ olun.